Salam. Bu gün mən sizlərə 6-cı sinif İngilis dilindən bölmə 9, dərs 1-in izahını verəcəm. Unit 9: Space and Travelling. Bölmə 9-da fəza və səyahət. Listen 1. Do you know planets? Sən planetləri tanıyırsanmı? You are going to learn about planets and the solar system. Siz bu dərslə planetlər haqqında və günəş sistemi haqqında öyrənəcəksiniz. You are going to compare planet development speaking skills. E, deməli, planetləri müzakirə etmək üçün danışıq qaydalarını inkişaf etdirəcəksiniz. You are going to discuss in pairs and groups. Qruplar və cütlər şəklində müzakirə edə biləcəksiniz. E, what are there in the solar system? Solar e, günəş sistemində nələr var? Birinci söz qutumuza nəzər salaq. Ee, söz qutumuzda yeni sözlərimiz var. Solar system - Günəş sistemi. Mercury - Merkuri, Venus e, - Venera, Earth - Yer kürəsi, Mars - Mars, e, Jupiter - Yupiter, e, Saturn - Saturun, Uranus - Uran. え, e, neptun, neptun, pluto, pluton, twinkle, işıq e, saçmaq. Listening speaking. What is the solar system? Solar system nədir? Yəni günəş sistemidir. How many planets are there in the solar system? Solar sistemdə, günəş sistemində neçə planet var? Burada sözlərin yenə də oxunuşunu veriblər. Mercury, Merkuri, Venus, Vinira, Earth Yerküresi, jupiter, jupiter, uranus, uran, saturn, saturn, mars, mars, neptune, neptune, pluto, pluto. read the names of planets with correct stress. Şey Look, here are nine planets that we know, round and round the sun they go. Biz bildiyimiz 9 planet var və onlar günəş ətrafında fırlanır. Mercury, Venus, Earth and Mars, these are planets near our star. Merkuri, Venera, Yer və Mars, bunlar bizə yaxın olan ulduzlardır. Planet ulduzumuza yaxın olan planetlərdir. Jupiter, Saturn, Uranus, to neptune pluto we can see you e jupiter saturn uran da e, neptun plutonu isə görə bilmirik these are the nine planets so that we know round and round this sunday go onlar e, 9 planet bildiyimiz 9 planet var və onlar günəş ətrafında fırlanırlar Çalışma 3. Look at the picture and put the letters in the correct order. Sözlərin hərfləri yerlə dəyişikdir və onlara uyğun olaraq hərfləri düzəldib planetləri uyğun olaraq düzəltməliyik. The coldest planet, an soyuq planet hansıdır? The hottest planet, an isti planet hansıdır? The most pl beautiful planet En güzel planet hangisidir? The largest planet, en geniş planet hangisidir? The brightest planet, en parlak planet hangisidir? The hottest planet, en isti e, planet hangisidir? The coldest planet, en soyuq planet, the farthest planet, en uzak planet hangisidir? The farthest and smallest planet, en e, uzak ve en küçük planet Hansıdır? Burada hərflərin yerləri dəyişiktir. Siz onları tapıb yazmalısınız. Solar system, the sun and the objects in orbit. Solar system dedikdə günəş və onun ətrafında orbitində olan planetlər, hərsi günəş sistemi, yəni solar system adlanır. Coğrafiya dərsinindən də bu barədə ətraflı keçmisiniz. Çalışma 4. Read the text and add your own opinions. Mətnə oxuyun və öz fikirlərinizi də e, deyin, əlavə edin. The solar system family. Günəş sistemi ailəsi. We call the planets and the sun the solar system. Biz ə, planetləri və günəşi birlikdə solar sistem, yəni günəş sistemi adlandırırıq. Our solar system is made up of nine planets. Bizim günəş sisteminə 9 planet daxildir. They are Mercury, Venus, Earth, Mars, Jupiter, Saturn, Uranus, Neptune and Pluto. Onlar Merkuri, Venera, Yer, Mars, Yupiter, Saturn, Uran, Neptun və Plutondur. All of the planets are around the sun. Bütün planetlər günəş ətrafında fırlanır, günəş ətrafındadır. The sun isn't a planet. Günəş özü isə planet deyil. It is a star. O ulduzdur. The first planet next to the sun is Mercury. Birinci planet, yəni günəşə ən yaxın planet Merkuridir. Venus is the second planet from the sun at it twinkle as a morning star. Venera isə günəşə yaxınlığına görə ikinci planetdir və o onu səhər ulduzu kimi parlayır. Yəni biz ona dan ulduzu deyirik kimi parıldayan ulduzdur. Deməli, dan ulduzu adlandırdığımız planet Veneradır. The Earth is the third planet. Yer kürəsi isə günəşə yaxınlığına görə 3-cü planetdir. We live on the planet Earth. Biz yer kürəsində yaşayırıq. Its age is Uh, force uh, 4.5 billion years onun 4.5 milyar dil yaşı var it's between venus and mars o venüs ve mars arasında yerleşir jupiter is the biggest planet jüpiter ise en büyük planettir. saturn neptune and uranus are all bigger than the earth But Venus, Mars, a red planet, Mercury and Pluto are smaller planets than Earth. Saturn, Neptune and Uranus are bigger than Earth, but Venus, Mars, Mars is also called the red planet, deyirlər. Mercury and Pluto are smaller than Earth. On Earth there is air and water for the people, animals and plants. Yer kürəsində hava, su insanlar üçün hava, su, heyvanlar və bitkilər üçün hava və su var. Saturn is the space for its beautiful ring. Saturn öz xüsusi gözəl halqası ilə seçilir. The There are planets in our solar system don't have air and water. Digər planetlər Günəş sisteminə daxil olan digər planetlərdə hava və su yoxdur. Yalnız Yer kürəsində var. Və bir də xatırladım ki, Saturnun da xüsusi halqalı halqası ilə seçilir deyillər. Yəni niyə halqa kimi görsənir? Onun da açıqlamasını verim sizə. Orada çoxlu peykləri var. Onun ətrafında peyk çox olduğuna görə halqa kimi görsənir. But Neptune has strong winds. Ancaq Neptunun Neptunda güclü küləklər olur. Pluto is one of the small planets. Pluton kiçik planetlərdən biridir. At night you can see a lot of stars in the sky. Gecələr sən səmada çoxlu ulduzlar görə bilərsən. Stars are large balls in all other space that give light. Ulduzlar böyük toplara bənzəyir, səmada işıq verən böyük toplara bənzəyirlər. It takes a long time for light from stars to come to Earth. Onlar uzun müddət, e, deməli, it takes a long time for light from stars to come to Earth. Yer kürəsinə ulduzlardan işıqlar uzun müddət gələ bilər. But, çalışma 5. Put questions to the answers. E, sualları cavab verin. E, cavabların suallarını qoyun daha doğrusu. We call the planets and the sun the solar system. Biz planetləri və günəş günəşi birlikdə solar sistem adlandırırıq. Beləcə sual verə bilərik ki, what is the solar system? Solar sistem nədir? Günəş sistemi nədir? There are nine planets in the solar system. E, cavab verib ki, e, günəş sistemində 9 planet var. Biz sual verə bilərik, how many Are the planets e, in the solar system. Solar systemdə neçə planet var? No, it isn't. The sun is a star. Xeyr, e, günəş ulduzdur. Biz sual verə bilərik. Is the sun planet? The sun is the sun planet. Planetdir. Günəş planetdir? No, it isn't. Saturn. Saturn has got a ring. Saturnun halqası var ə e, yəni halqası var. Ona sual verə bilərik ki Which planet has э e, Which planet has got a ring? Hansı e, planetin halqası var? It is e, 4.5 billion years old. Onun 4.5 milyard il yaşı var. E, deyə bilərik ki How old is Earth? Yer kürəsinin neçə yaşı var? 6 nömrəli çalışmada sync and match uyğunlaşdırırıq. Mercury, Mercury, Venus cavablara uyğun olaraq burada e, planetlərin adları verilib, biz cavablara uyğun olaraq quraşdırmalıyıq. 1-ci Mercury Merkuriyə uyğun gəlir burada F variantı. Is next to the sun günəşə ən yaxın olandır. 2-ci Venus Venera H variantı uyğun gəlsin. Is the second planet Venera, Merkür, Venera yer, Mars. Venera ikinci planet, the second planet from the sun, Güneş'ten ikinci planetti. E, üçüncü Earth, yer küresine i uygun gelecek. is between the Venus and Mars, Venera ve Mars arasında yerleşir. Dördüncü Jupiter, Jupiter'a, Ay variantı, is the biggest planet, en büyük planettir. 5-ci Uranus, Urana C variantı uyğun gəlsin. Is the bigger than Earth? Yer kürəsindən daha böyükdür. 6-cı Saturn, D variantı uyğun gəlsin. Has a beautiful ring. Böyük gözəl halqası var. 7-ci Mars, e, Marsa B variantı. Is a red planet. Qırmızı planetdir. 8-ci Neptune, A variantı. Has strong winds. Güclü küləkləri olur. 9-cu da Pluto, e, C variantı. Is the smallest planet. Ən kiçik planetdir. Digər çalışmada e, burada dəyünal zətfullar bilirsinizmi? E, the planets go round around the sun in orbit. Planetlər yer kürəsinin günəş ətrafında orbitdə fırlanırlar. E, Mercury e, fırlanırlar. Yəni nə qədər müddətə fırlanırlar? Mercury 88 days. Merkuri 88 günə. Venus 224 days. Venera 224 günə. Earths 365 days 365 günə Yer kürəsi Mars 687 days Mars 687 günə Pluto 99600 days 90600 günə Pluto, Jupiter Jüpiter Jupiter 4332 days 4332 günə Saturn Saturn 10760 days 10760 günə Uranus Uran 30700 days 30700 günə Neptune Neptun 60200 days 60200 günə E 7-ci çalışmada Matsa engines and write düzgün sonluqları tamamlayıb ya yazın. A characteristic of the Earth, Earth's circulation xarakteristikası. Earth planet is Yer kürəsi e, planetdir. Between Mars and Venus. Mars və Venera arasında C variantı uyğun gələcək. 1-ciyə, 1-ciyə C variantı getdi. 2-ci Earth is smaller than e Yer kürəsi kiçikdir. D variantı uyğun gəlsin. Jupiter, Saturn, Neptun, yani Uranus, Neptun, Jupiter, Saturn, Neptun və Urandan, э, e, Earth is the bigger than, böyükdür, daha böyükdür. E variantı. Pluto. Plutondan, Earth has, e, air, air Water plants and animals. Yer kürəsinin suyu, havası, bitki və heyvanları var. Its age is 4.5 billion years old. Yer kürəsinin 4.5 milyard il yaşı var. 8 nömrəli çalışmada eh right description of the planets on a model. Eh modelə uyğun olaraq yazacaqsınız. Planets place description size və özünüz tamamlayasınız. 9 da quizdir. What suallara cavab verəcək. Suallara siz özünüz cavab verə bilərsiniz. Orada mətnlər də hamısına şey, aidir şəkildə verilmişdir. What is the name for all the planets around this sun together? Günəşlə bərabər yerə ətraf günəş ətrafına fırlanan planetlərin adları hansılardır? 9 planet var idi. Adlarını çəkdik. İkinci, How many planets are there in the solar system? Solar sistemə neçə planet daxildir? Yenə də 9 planet dedik. What is the name of the third planet from the sun? Günəşdən 3-cü məsafəsinə görə olan planet hansıdır? Əlbəttə ki, Earth, Yer kürəsi olacaq. How old is the Earth? Yer kürəsinin neçə yaşı var? Biz orada qeyd edib 4.5 milyard il. What planets in the solar system are smaller than the Earth and what are their names? Günəş sisteminə Yer kürəsindən daha kiçik olan planetlər hansılardır və onların adları? Yenə də mətndə onların adları verilmişdir. Altıncı sual: What planets in the solar system are bigger than the Earth and what are their names? Günəş sisteminə daxil olan planetlərdən Yer kürəsindən daha böyük olanlar hansılardır və onların adları? Yenə də mətnimizdə onun haqqında ətraflı məlumat verilmişdir. Self-evaluation questions özünü qiymətləndirmə sualları. 1. What do you know about the planets? Sən planetlər haqqında nə bilirsən? 2. How do you compare the planets? E, necə birləşdirə, uyğunlaşdıra bilərsən planetləri? Ümumiləşdirə. How can you describe the Earth? Yer kürəsini necə təsvir edə bilərsən? Bu günlük dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənədək, sağ olun.